Herkese salamlayıram. Sizinlə mən Fabelik şirkətinin Rubin direktoru Tünzalədir. Bugün sizə telefon vasitəsilə Fabelik proqramına daxil olub sifarişlərimizin yerləşdirilməsi haqqında hazırladığım videonu təqdim edəcəm. Bunun üçün mütləq Play Market adlanan bölmədən Fabelik proqramını yükləyirik. Fabelik proqramını yüklədikdən sonra həmin proqrama daxil oluruq. Proqramda yuxarıda şəxsi kabinetə giriş düyməsi adlanan düymə var. Bunu vurduqdan sonra məsləhətçi kod və parolumuzu daxil edirik. Və giriş düyməsini vururuq. Bizim üçün şəxsi kabinet açılacaq. Şəxsi kabinetdə mütləq çatdırılma ünvanı seçilir. Çatdırılma ünvanı seçildikdən sonra səbət adlanan bölməyə daxil oluruq. Səbət hal-hazırda boşdur. Xatırladım ki, şirkət yəni 30 manatdan aşağı sifarişi qəbul etmir. Belə ki, qəbul edir. Ancaq baha qiymətə gəlir onda sizə mallar. Vacibdir ki, ən aşağısı minimal summa 30 manat dəyərində olsun. Plus düyməsinə vururuq və məhsulun artikul kodunu daxil edirik. İstədiyimiz bir məhsulun. Əgər hər hansı məhsul kataloqda yazılıbsa ki, aksiya üzrədir, bu o deməkdir ki, həmin məhsulu, yəni 2 ədəd vurduqda səhifədən həmin məhsul aksiya üzrə bizə gələcək. Məsələn, 0762. Bunu 2 ədəd daxil edəndə aksiya üzrə sayılacaq və tərtib etmək düyməsinə vururuq. Keçirik promo aksiya bölməsinə. Promo aksiya bölməsində fikir verdinizsə, həmin krem bizə 2 man 39 qəpikdən sayıldı. Və promo aksiya bölməsində nə olur? Bizim bonuslarımız, bizim şaqlarımız, Fabelik klub, endirimlər, hər bir aksiyalar promo aksiya bölməsində qeyd olunur. Kataloqda əgər yazılıbsa ki, hər hansı bir məhsulu 8.99 manatlıq kataloqdan sifariş etdikdə endirimlə almaq olur. Mütləq onu promo aksiya bölməsində vurmaq lazımdır. Məsələn, 5 saylı kataloqda qeyd olunub ki, 8.99-u sifariş etdikdə 30 milli ətirlər bizə xüsusi qiymətə gələcək. Hansı ətiri istəsək seçirik və sayın qeyd edirik. Səbətə daxil olunur. Təsdiqləmək düyməsini vurduqdan sonra məhsul səbətimizə düşür. Təsdiqləmək düyməsini vururuq və ödənişin düyməsini vurduqdan sonra sifarişimiz təsdiqə gedir.